Karavanımızla dünya turuna çıxırıq. Dünya turumuzla karavanımıza çıxırıq. Çəkirsən? Sen kimi Bana Yoşu Ay yoşu Mənə də baxma olar ki. Hey Yoş Ay yaşa Yaşa İstəmir, sevmir bu məni. Hazırda Meksika sərhədindən Amerika sərhədindən doğru irəliləyirik. Əqil çürük. Deməli, aylarda əziyyət çəkirik. Həm fiziki, həm mənəvi, həm maddi. Həm də bioloji. O necə olur? Nəysə. Həqiqətən son aralar ümumiyyətlə çox əziyyət çəkirik. Ac qalırıq da. Orada, burada. Etibar. Ha. Sən az qala bilməzsən. Yəni həqiqətən pulumuz olmaz, amma yenə də etibar az qalmaz. Küçədə nəyi zadı parçalaya bilər ama. Yəni yerlə çoxları yeyər, amma ki o az qala bilməz. Nəysə, aylardır sözün həqiqi mənasında əziyyət çəkirik. Pulumuz getməsin deyə makaron yeyirik. Evet, boğazımızdan kəsib karavana edirik. Ümumiyyətlə insanın bu dünyada məqsədi bu dünyanın nə olduğunu anlamaqdır o öz yerində. Yaşam tərzi isə insanın lokal olmamalı. Yəni insan bir yerdə tikiş tutub qalmamalıdır. Bir yerdə yaşamamalıdır. İnsan daimi gəzməlidir. Nəsimi necə deyir? Dünya duracaq yer deyil. Səfər eylənəm. Orada bir kitab edir, o yadımdan çıxır. Gəlmişik, maşınları bəyan edəyək. Hazır sənədləşmə işləri gedir. Sənədləşmə işləri gedəndən sonra biz karavanı, maşını və Yoşuanı yola salacağıq. Sənədlər tamamilə hazırdır. Biz də gedirik karavana. Onu nə aparacaqsa adını bilmiyorum. Qorxdum, ayət var, qulağımın pərdəsi Arba değişir. kişidən qorxmaq da. Hə, gedək karavanımızı mindirək. Yalatalaq Gürcüstana. Yaşayışımız bizi gözləyir. Gözəl Gürcüstan. Yazıq istəmişdim maşının içində. Hə, gözəl Gürcüstana gedirik. 650 dərəcə istilik var burada. Yoşua, hazırsan Yoş. Ama benim balım. Gel. Yoşua'nın kletkasıdır. Ben de göster Kıvas'la ayranı bir yerde sen. Etibar kavasından ayran içdik. Bize gelmiş iki yemek yiyək. Daha sonra gedək bir neçə işlərimiz var. Onları da həll edək. Daha sonra gedək təyyarəyə çatır. Nuş olsun Etibar. Thank you. Görəcəyik. Biz artıq hazırıq. Yola düşürük. Etibar, suya səs atarsan gəlib bunları götür.
Suya səs atarsan, gəlib bunları götürsünlər, boş batıqlar. Nasıl söndür? Evin şunu söndürək də hələlik. Söndür. Hə, gəlmişik yemək yeyək. Hər kəsə salamlar. Həyat gözəldir. Həyatda yaşamağı bacarmaq lazımdır. Balkon çıxartmaq lazım deyil. Kamazla kubik alıb həyata boşaltmaq lazım deyil. Nə bilim, 2 otaqlı evi satıb 3 otaqlı ev almaq lazım deyil. İnsan gərək öz beyninin otaqlarını genişləndirsin, düşünməsini genişləndirsin, beyninə bilik töksün. Həyata kubiklə daş tökmək əvəzinə başına ağıl töksün. Öyrənsin, həyatın mənasını öyrənməyə can atsın. Allah Bəli. xoşbəxt eləsin. Burada yazılmışdı, mən görmüşdüm. Salam, sabahınız xeyir. Necəsiz? Meksikaya uçuşumuzda sizi salamlayırıq. Mən belə əyəxyalım buraxacaqlar orada. Niyə buraxmırlar ki? Bakalım. Sənin də şalvarın da onunla bax. Şpakirovkaya var, şalvar. O qədər kasıb ki, şalvar almağa pulumuz da yoxdur. Hələ mənim şalvarıma bax. Burası pas atıb. Biz artıq hava limanındayıq. Enerjimizdən əsər əlamət yoxdur. Çox yorulmuşum. Məsələn, etibarən bu meymunluğuna belə göstərəcək taqətim yox. Etibar. Sən də yorğunsan. Həm yuxum gəlir, həm içim ağrıyır. Həm də susuzam. Əslində südlü olmayayım da susuzam. Etibar. Hə. Etibar yatıb da. Mən işləyəndə çörək pul qazananda Etibar yatırdı. Arvad çöpünə dolanmaq lazımdır. Etibar yatırdı. Mənim ama yuxum gəlir, mən yatmamışam. Etibar təyyarədən qorxdu. Bu da məndən bir sir. Ona görə nəfəs meditasiyaları edək. Etibar nə qəzal? Etibar nə qəzal? Mən o samolyotun necə işləyir, onun heç prinsipini bilirəm deyə qorxuram. Sən onu niyə fokuslansan? Bir şeydən fokuslanmaqla ondan qorxmaz. Fokuslan. Nəfəs al, nəfəs ver. Sənə demədi. Biz çatmışıq. Etibarın telefonuna bakın. Ben vaxtına demiştim ki bunu alma. Buna bu kadar pul ver. Zaten Demiştim kredi. alma. Zaten kredi. Ne olsun ki gün dedi. Nömrəmizi də aldıq. Yine nömrə taxacağıq. Anam yatmır. Gözləyir ki xəbər yazım çatmış. Dünən də necə səhv vardı bu internet. Ha bu internet təqiddən səhvdir. Azərbaycandan sıfır Baksel'dən. Hə. Cəhət qutusu. Deməli biz hava limanında yatırıq. Çünkü 20 manat pulumuz yoktu ki taksi edelim. Bizi gözlüyoruz səhər açılsın avtobusa minək. Avtobus 1 manat ediyor 3 manat. Yerin rahat eti var. Mükəmməl. Ey. Hı. Yeri rahat eti var. Ayıp. Azerbaycan neyse zamanla anası bacısı var. Savaşta boyanmışıq. Etibar yuxun ola bildi. Tamam. Necə yatmışam? Bir dənə şeyin üstündə yazmışam ben. Sportif şalvarım. Burada. Mükemmel yaptım ben yaparım.
Hiç bu kadar ses pinçine ben böyle rahat yatmamıştım ya. Çok güzel. Gayet var. Uyan. Uyan. Gayet var uyan. Geçsene bak. Geçsene bak. Bu ne güzel. Change. Just yerim Central Net Bus Station. Ay. Gelmiş yaptı vokzala. On beş, olsun 50. 700. Geçen yapacağım. Gelir Niski somebody. Niski somebody. Yeah. Yemeği almaya çalışırıq. Adı görməməsi söz seçimi çox acı məhsul oxşamır, acı ola bilər. Ne var? Sen özün için ne isterse götürdüm, her yemedim. Söyleden başka çörek yoktu. Bunu da yemiş ha. Tatsız oldu. Sarı çöreğden. Şimdi bunu götürek, çok çöreği. Bunu da dolmun ama çok çöreği. Onu da bunu götürek. Bunu yemem tabii. Balamızı Lagadehi keçid məntəqəsindən götürək deyəm. Avtobusa minmişik. 15 liraya yaparız, 9 manatdan. Acımızdan da çox. Biz ölürük. Mən vegetarian olduğuma görə belə bir şey almışam. Etibarda məlum məsələ. Hal-hazırda Azərbaycan-Gürcüstan sərhədinə doğru irəliləyirik. Və bu sürücü o qədər pis maşın sürür ki, və nə rus dilini bilir, nə ingilis dilini. Təkcə Gürcü dilini bilir. İndi mən bunu necə izah edeyim ki, açın, maşını yavaş sür. Biz qorxuruq. Düz xəttə ötməməli edəcəklər. Sonra qırıq-qırıq xətt olsa belə ötməməli lazım olduğu yerdə ötür. Və biz buna izah edə bilirik. Gəlmişik bulaqdan su doldurmağa. Bulaqda gözlübil var sama. Azərbaycan usta bura fanta butulkaları. Ha. Necə dupturu sudan. Satmışıq. Göstərici tərəfdən xəbər gəlsin, gedək yaşayışımızı götürək. Buralar da Balakana oxşuyur. Artıq çökmüş vəziyyətdəyik. Gözlərimizin altı, üzümüzün rəngi, saç, baş. Bizə başqa yerimiz yoxdur. Bilmədik hara gedək. Oteldə verməyə pulumuz yoxdur. Ona görə gəldik Allahın evinə. Ona görə qərar verdik Xristiyan olan. Gələk Allahın evinə. Biz Xristiyanıq. Prosto Allah evdə yoxdur deyə bu başqaları qarşıladı bizi.
Etibar yatmağa, yer istəməyə gedib. Deyəsən vermir. Ümumiyyətlə buranın bu Ladakhididir nədir bu kəndin əhalisi heç xoşumuza gəlmədi. Bizi 2 dəfə aldatdılar taksi. Bu taksilər həmişə adam aldadır amma ümumiyyətlə xoşumuza gəlmədilər. Görək elə bizə yer versə xoşumuza gələcək, verməsə yox. Dedim ki, bəs biz Azərbaycandan gəlmişik. Biz də veririk adamlarıq, yəni inanan adamlarıq, imanlı adamlarıq. Hə, belə götürəndə inanırıq da, haqqa inanırıq. Onların Allah'ın inanmırıq. Hə, indi bu. Hə, bu dedim ki, bəs bizim itimiz buradadır. Şoferlə danışmışıq. Deyir ki, gecə saat 2-də, 3-də, 4-də, 5-də keçirdə bilərik. Bizə bir gecəlik burada yatmaq üçün bir dənə ərazi verin. Fərqi yoxsa daşın üstündə, kafenin üstündə, nə bilim, o İsa'nın heykəlinin üstündə fərqi harda olur olsun yataq. Dedi ki, icazə yoxdur. Dedim, niyə bə? Dedi ki, çünki saat 4-də, 5-də slujba qutarır, xidmət qutarır, qapıları bağlayırıq. Qarası, bunların dini saat Allahı 4-də 5-ə kimi işləyirmiş. Bunlar Allah'ına 4'e 5'e kadar hizmet edirlər, ondan sonra Allah ərşə çəkilir. Bilmirəm ta müsəlmanlarda nə qədər işləyir. Krupla stullar olardı. Yəni bunlar da 4-də 5-ə kimi. Belə yaxşı deyil, bunlarda iş vaxtı var. Haqqına girmirlər də Allahın. Zarafat şey. Neyse, bizim Hristiyan olmamız sadece 10 dəqiqə. Qədrimizi bil. Qədrimizi biliyor şu an. Gör bizi başa düşür artık. Bax görəcək. Bu Laqafadi cəmaatının qəribə xüsusiyyətləri var. Məsələn, bir nömrə xüsusiyyətləri yalançı olmaqlarıdır. Yalancıdırlar. Əsas da taksilər hər yerdə yalancı fırıldaqdılar. Amma ki, bu qədər də olmaz da. Həqiqətən bu qədər olmaz. Akşamdır. Biz hələ də sərhəddəyik. Hələ bir 4-5 saatımız da var. Durmuşuq sərhədin qapılarının yanında. Şu anda gözləyirik. Nəhayət ki, balamıza qovuşduq. Yoşum. Ay yoşum. Hal-hazırda karavanın da, maşını da şu anda təhvil almışıq. Avtobusdur, bu nə deyir? Avtobus. Avtobusun sürəyində yerlərinə gedirik. Pəncərənin təmizliyinə bax, süpürüb döşəb. Mənzərə.